Azərbaycanın turizm imkanlarını genişləndirmək, eyni zamanda əcnəbi şirkətlərin Azərbaycana marağını artırmaq üçün təşkil olunan 16-cı Azərbaycan Beynəlxalq Turizm və Səyahətlər Sərgisi işini davam etdirir. Sərgi yerli şirkətlərlə yanaşı, əcnəblər üçün də öz turizm imkanlarını bu sahənin digər nümayəndələrinə nümayiş etdirmək üçün mühüm platformaya çevrilib. Xarici şirkətlər eyni zamanda Azərbaycana da böyük maraq göstərirlər. Onlar Azərbaycanın turizm imkanları ilə tanış olmaq imkanı əldə ediblər. Bizim mentalitet üçün bura çox maraqlıdır. Burada hamı rusca danışa bilir. Özümüzü evdəki kimi hiss edirik. Bura postsovet məkanıdır. Burada hər şey adamı ruhlandırır. Rəngarənglik, musiqi bir sözlə əladır. Bu baxımdan Belarusdan olanlar üçün bura çox maraqlı olacaq. Azərbaycanı, Bakını və digər bölgələri görmək maraqlı ola bilər. Təəssüratlarım çox gözəldir. Mən Bakıda olmağımdan inanılmaz zövq alıram. Təmizlik, səmimi münasibət, hər bir şeydə gözəlliyi var. Arxitekturası çox gözəldir. Yolları da düz. Bu əladır. Əlaqələrimizi mütləq genişləndirməliyik. Bugün onlar var. Bir-birinə yaxın iki dost, millət var. Bu əlaqələri mütləq genişləndirmək lazımdır. Bu ilki sərgidə 22 ölkəni təmsil edən 272 şirkət iştirak edir. Burada ziyarətçilər 90-dan artıq xarici turizm istiqaməti, eləcə də ölkə daxilində istirahət imkanları ilə tanış ola biləcəklər. Sərgidə 17 milli və regional stend təmsil olunur. Hər il olduğu kimi bu ildə Türkiyə sərgidə geniş təmsil olunur. Azərbaycan Beynəlxalq Turizm Sərgisində Türkiyə xüsusi stendlər təqdim olunur. Burada Türkiyənin təkcə otelləri və istirahət mərkəzləri deyil, eyni zamanda sağlamlıq mərkəzləri də gələn qonaqlara təqdim olunacaq. Bu il Türkiyə sərgiyə 100-ədək turizm şirkəti, otel birlikləri və səyahət şirkətlərinin təmsilçiləri ilə qatılıb. Ölkənin ayrı-ayrı şəhərləri də sərgidə təmsil olunur. Biz bunun üçün xüsusi bir proqram təşkil etdik. Türkiyədən gələn turizmcilərlə, resmi yani bakanlık yetkilileriyle, turizm firmalar ve federasyonlar ile Azerbaycan'daki aynı muhataplar arasında özel bir workshop çalışması yaptık. Yani firmalar bir araya gelecek, buluşacak, görüşecekler. Sərgidə Azərbaycanın Mədəniyyət və Turizm Nazirliyi də öz stendi ilə təmsil olunur. Burada Bakıda və regionlarda mövcud otel kompleksləri, istirahət məkanları, əyləncə mərkəzləri barədə məlumat almaq mümkündür. Sərgi hər il Azərbaycanda turizm bazarının imkanlarını nümayiş etdirməklə ölkənin daxili turizm sektorunun inkişafına böyük təkan verir. Eyni zamanda ölkənin turizm potensialını əyani şəkildə xarici qonaqlara nümayiş etdirir. Sərgi turizm biznesinin inkişafı, yerli və regional turizm təşkilatlarını bir yerə toplamaq üçün də əhəmiyyətli sayılır. Ənənəvə olaraq hər il keçirilən sərgilərin nəticəsidir ki, son illər ərzində Azərbaycana gələn turistlərin sayında artım müşahidə edilməkdədir. Ötən ildə Azərbaycana səfər edən xarici ölkə vətəndaşlarının sayı 2 milyon 300 min nəfərə yaxın olub. Bu, 2015-ci illə müqayisədə 11,7% çoxdur. 3 aya bizdə 544 min insan gəlib, biraz da çox. Eyni zamanda keçən ilə nisbətən 3 ayın müqayisəsini biz keçirsək, düz 24,9% artım mövcuddur. Yəni, bu, kifayət qədər böyük rəqəmdir. Biz çoxdandan belə rəqəmləri əldə etməmişdik. Bilirsiniz ki, 6-7 il bundan öncə bir dəfə biz 40%-a qədər qaldırdıq illik deməli gəlir artımını. Amma bu rəqəmlər dünyada çox nadir bir haldır. Ümumiyyətlə, dünya turizmi bugünləri inkişaf tempini 4-6% civarında verir və Azərbaycan da buna həmişə uyğun olaraq hərəkət edirdir. Azərbaycan Beynəlxalq Turizm və Səyahətlər Sərgisi aprelin 8-dən sonra geniş ictimaiyyət üçün açıq olacaq. Orxan Bədalov, Əli Surxayoğlu, CBC.